mən mənim üzərimə düşən nədir? Mən onu eləmişəm. Mənim üzərimə düşən odur ki, mən bu riski, bu çətinliyi göz alıb namizədliyimi irəli sürmüşəm. Ondan sonra imzalar toplamağa başlamışam və 500 imzanı yığıb təhlil etmişik, sonra qeydə alınmışam. Qeydə alınandan sonra da hər gün kəmp-kəmp, görürsünüz, səsim kaldı. Bir neçə gündür də xəstəlik, yəni belə deyək də, soyuqlamış vəziyyətdə, səhərdən axşama kimi çöllərdə oluruq, istidən soyuğa, soyuqdan istəyə girdik, artıq orqanizmdə biraz dözmür. Amma buna baxmayaraq, mən bu vəziyyətdə belə bir günlə alsaqmıram, bir gün belə bu kampaniyadan qalmıram. Bu ona görədir ki, istəyirəm səsim hər yerə çatsın, bütün Tərtər əhlinə, bütün Tərtər ərazisinə, bütün dairənin sakinlərinə çatsın ki, bax, onların belə bir namizədi var, onların səsini ala biləcək, onların saxtakarlara qarşı dirənişi təşkil edə biləcək belə bir namizədləri var. Və eyni zamanda, inşallah sizin dəstəyinizlə seçiləcəyi təqdirdə onların layiqincə parlamentdə təmsil edə biləcək bir övladları var, bir qardaşları var. Deyirəm şəxsən, mən biləni, bütün kətlərdə bunu yəni, qoruşa bilərsiniz. Sahib Aliyev. O bura gəlməz. Bir də Tərtərə deputat seçilsə, Tərtər cəmatı ayağa qalmalıdır. Hə. Vəssalam, istəmirik. İstəmirik, Sahib Aliyev kimi bizə deputat lazımdır. Ki, yalan nə qədər yalan var? Şəxsiyyətsizin bir dənə işməli su yoxdur. Nədə, bəri bax. Kimdənsə qorxuluruz. Bir dənə su yoxdur. Bəri bax. Nə var be bizə? Nə üçün var? Yəni artizanlarımız yoxdur sahələrimizdə. Kənd kənd gəzirik. Özdə səhər çıxırıq, görürsüz qaranlıqdır gəlirik. Bəzən bizə kətbəyək Qaraqoyunda deyirlər, niyə gününüz gəlmir? Deyirəm, gününüzlə başqa kətlər. Bir yerdən başlayırıq gününüz. Mütləq axırıncı kətlər gəlir qaranlığa düşür. Gün tez gözəlir axı. Biz gözləsək ancaq gününüz getsə, iki kəndə gərək gedən onda, küç kəndə. Onda da çatmaq. Biz gərək bütün kəndləri qutaraq, sonra hələ şəhərin özü var axı. Hələ mən şəhərin özündən axırı sükunə saxlamışam. Biz bir şəhərdə böyümüşəm. Oralıyam, orada mənə çox tanıyırlar. Daha çox kətlərdən başlamışam. Bir tanınmadığım yerlərdə. Şəhər zaten şəhər oradadır, mən tanıyır. Amma yenə də orada da bir əhali var axı. Hələ şəhərdə daha çətindir. Burada gəlmişəm çayxanaya. Şəhərdə gedək küçə-küçə gedəsən. Şəhərdə çayxana ilə alınmır. Burada bir icma buradadır. Məsələn, mən burada sizə söhbət elədim. Mən bilirəm ki, bütün kəndə yayılacaq. Ən azı o broşurlar sizdə olacaq, burada da qoyulacaq, özünüz oxuyasınız, gələnlərə burada götürəcək. Ondan əlavə bir siz bir iki nəfərə, üç nəfərə deyəsiniz. Bir iki gündən sonra buradakı görüşü Kanal 13 televiziyasında izləyəcək, kimsə izləyəcək, interneti mən demirəm hamıda var, amma olanlar izləyəcək, obisinə deyəcək. Belə-belə bunun namı yayılır. Amma şəhərdə bu daha da çətindir. Siz bir küçə-küçə getməlisən. Yəni mən bunun bütün məntəqələri... Bütün məntəqələri əhatə etmək hər namizədin işi deyil. Hələ elə namizədlər var ki, ümumiyyətlə heç hələ şəkilləri vurub tutara bilməyiblər bütün məntəqələri. Elə hələ mən kətlərə, görüşlərə getməyə başlamayıblar, onu demirəm. O dövlətin məntəqələri var, orada şəkillərin hələ hamısı vurub tutardılar. Amma mən məsəl üçün nəinki məntəqələri, mən özəl obyektlərə də vururam. Şəhərdə tükanlara vururuq, post danışıq. Kətlərdə bax, məsəl üçün, bəyək Xoruzluda bu Allah rəhmət eləsin. Vəzirin qardaşı, qardaş dedi ki, bir o vur bura. Sonra bayaqla Mamırda oğlan oldu, Şərxanan işlədən dedi vur bura. Bu qardaş buranı işlədən istəsə bir dənəsində vuracaq bura. Əgər istəsə, bax vuraq ev yox, nə qalar qalar, bir gün, iki gün. Ta icra nümayəndəsi duyuq düşüb gəlsə deyənə kimi. Onda qırarsan. Yəni bu demək istəyirəm ki, bunu Hər namizəd eləyə bilmir. Bəzi belə buna da gərək, bəzi belə dirəniş lazımdır. Məsəl üçün, ona görə də mənim sizdən təvəqqim odur ki, mənə dəstək verin, kömək eləyin. Mən bu sahib alayım, bu seçkidə məğlub edeyim burada. Bu seçkidə qoymayım o deputat olsun. Ya mən istəmirsinizsə də, istədiyiniz bir başqa yerdə namizədə dəstək verin. Heç kim istəmirsinizsə də, gedin bülteninizi körlüyün. Tək imkan verməyin ki, bu hakimiyyət yenə doldursun o plüslüyü. Mən heysiyyatıma toxundu sadəcə. Mən necə qıraqda qala bilərəm ki? Sonra ən azından mən bugün siz məni seçməsəz də, hətta bunlar yenə də güclə saxtalaşdırsalar da, ən azından mən vicdanın qarşısında rahat olacam ki, mən əlindən gələni etdim, mən çalışdım, çaba göstərdim, artıq gücüm çatmadı, bu başqa şey. İndi siz də əlinizdən gələni etməlisiniz ki, vicdanınız rahat olsun. Sizin əlinizdən gələn nədir? Bir gün 5 dəqiqəniz, 10 dəqiqəniz ayırıb seçki məntəqələrində getmək və istədiyiniz namizədə səs vermək.
Və mən də sizin istədiyiniz namizəd ola bilərəm. Çünki həmin savadımla, bilimlə, qabiliyyətimlə və cəsarətimlə, eyni zamanda mənliyimlə, qururumla sizə söz verirəm ki, bu sizi parlamentdə layiqincə təmsil edəcəm. Mən bunu sizə söz verə bilərəm. Mən yalandan bugün sizə söz verim ki, məsələn, yol çəkdirə gəlir. Yol çəkdirə. Yox, həm də belə deputatın normal yox, maliyyəsi var. Deputatın vəzifəsi yol çəkmək deyil, partizan vurmaq deyil. Amma deputat bu yol çəkənləri öz vəzifəsini icra eləməyə məcbur edə bilər. Yəni necə məcbur edə bilər? Məsələni islandıra bilər, məsələ qaldıra bilər, məsələni ictimailəşdirə bilər. Onlar da öz vəzifəsinin icrasına layiqincə yanaşarlar. Məsələn, yolu kim çəkməlidir? İcra hakimiyyəti, nə bilim, artizanı kim vurmalıdır? Bələdiyyə. Bunlar nədən ötürüdür? Bunlar bu işlərdən ötürüdür. İnfrastruktur layihələri dövlət bu orqanların əlinə həyata keçirir. Deputat qanunverici orqanda qanunverici fəaliyyətlə məşğul olmalıdır. Qanunlar qəbul olunmalı. Məsələn, uşaq pulu ilə bağlı qanun qəbul olunmalı. Qanunlara da nəzarət edilməlidir. Bəli, bəli. Yəni, müxtəlif insanların həyatını rahatlaşdıran qanunlar qəbul olunmalıdır. Onların müzakirəsində iştirak eləməlidir. Eyni zamanda özünün təmsil etdiyi bölgəni, öz seçildiyi bölgənin əhalisini həmin parlamentdə təmsil etməlidir. Onların problemlərini qaldırmalıdır. Onların dərdinə sərinə şərik olmalıdır. Və ən nəhayət, o suyu çəkməli olan, o yolu çəkməli olan, o artıranı qurmalı olan təşkilatlarla onların çirkli işlərinə şərik olmamalıdır. Onların yanında göz kölgəli olmamalıdır ki, onları məcbur edə bilsin ki, xalqa xidmət edəsin. Məsələn, bir deputat əgər gəlib bir rayonun icra vaxtısı ilə əlbir olursa, şərik olursa, rayona ayrılan pulu bərabər mənimsəyirlərsə, o necə sizin yanınızda dura bilər? Necə sizin məsələnizi qaldıra bilər? Mümkün deyil, onun gözü kör gəlir. Çünki sabah ona deyəcəklər ki, bunu biz tək eləməmişik ki, səninlə bərabər eləmişik. Ona görə mən də sizə söz verirəm ki, mən zalimin yox, məzlumun yanında olacaq. Əgər parlamentdə olaramsa, yerli icra orqanları ilə heç bir çirkli işbirliyinə girməyəcəm. Heç bir korrupsiya əməlində iştirak etməyəcəm. Ona görə dilim uzun olacaq, səsim gür çıxacaq indiki kimi. Və həməşə belə alnı açıq, bax elə günün birində görəsiz ki, alnı açıq, o maşından düşüb, gəlib otobüsündən çay içə biləcəm. Çünki rahat olacaq. Amma mən onlarla işbirliyinə girsəm, sussam, danışmasam, bilin ki, mən də elə bunun bir fəaliyyəm. İnşallah onu özünüz görəcəksiniz. Parlamentdən azından görəsiniz. Və fərz eləyəsiniz ki, bu bizim tərtərin deputatıdır. Yoruma belə, sizdən istədiyim həmən günü. Seçkiyə gedin, mənə dəstək olun.